Qribov İlya Yevgeniyeviç Odessa vilayət təşkilatının sədr müavini və həm eyni zamanda da beynəlxalq əlaqələr və ictimai əlaqələr şöbəsinin sədri. Mən Azərbaycanda doğulmuşam, lakin bir tərəfim rusdur. Mən Azərbaycanda doğulub anadan olmuşam və orada uzun müddət orada yaşamışam. Sonra belə deyim, təhsil almaq üçün bura gəlmişəm Odessa şəhərinə. Bu cür tədbirlərin keçirilməsi Azərbaycanlı gəncləri necə birləşdirir? Mən şadam ki, bəli, İmadəddin Nəsimi böyük bir müdrik şəxs olub, filosof olub, Azərbaycançılığı hətta o vaxtdan başlayıb təbliğ etməyə və bu çox bir nümunəvi göstəricidir ki, bəli, biz elə məhz biz öz filosoflarımızdan, Azərbaycanın filosoflarından biz örnək götürməliyik. Nəsimi böyük bir, yenə də deyirəm, müdrik bir şəxs olub, dahi fəlsəfəsi olub onun və o hətta belə deyim, cəsarət və azadlığı nümayiş etdirirdi öz əsərlərində, öz qəzəllərində, rubailarında. O, yəni biz gənclər olaraq, mən şəxsən öz yerimə deyim ki, mən Nəsimi haqqında çox danışa bilərəm. Yəni saysız hesabsız, çünki yenə də həqiqətən də Nəsimi böyük bir dahi şəxsiyyət olub və onun cəsarəti biz Azərbaycan xalqına örnək olmalıdır və bu cəsarət bizə yəqin ki, bu daha da bizi ürəkləndirər və biz inşallah işğal altında olan torpaqlarımızı da azad edərik.